Xocavənd rayonunun Hadrut qəsəbəsinin azad edilməsi əməliyyatı yaxın hərb tariximizin qəhrəmanlıq səhifələrindən biridir. Bugün Hadrut qəsəbəsinin azad edilməsindən bir il ötür. Əməkdaşımız Şöhrət Eyvazov azad edilməsinin il dönümündə həmin döyüşlərin iştirakçıları ilə birlikdə Hadrutda olub. Azərbaycan əsgərlərinin Ali Baş Komandana Hadrut qəsəbəsinin azad edilməsi məruzəsini etdiyi bir yerdəyik. Üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində takılıb. Yaşasın Azərbaycan! Doğrudur, Ermənistan Hadrutu itirməsini heç cür etiraf eləmək istəmirdi və bunun üçün bir neçə dəfə əks cümcətlər də elədi. Lakin hər dəfə Azərbaycan Respublikasının prezidentinin dediyi kimi dəmir yumruqla qarşılaşdı. Qarabağ üzüyünün mirvarisi adlandırılan Hadrutun 28 il 8 gün düşmən tapdağında olması Ermənistanı çox arxanlaşdırmışdı. Düşmən burada qalacağından əmin idi və buna görə də dağıtdıqları digər yaşayış məntəqələrimizdən fərqli olaraq Hadrutu inkişaf elətdirməyə çalışırdılar. Lakin necə deyərlər, sən saydığını say. Fərari ermən əsgərləri deyirdilər ki, biz vururduq. Azərbaycan hərbçiləri yenidən qalxaraq üzərimizə gəlirdilər. Əlbəttə ki, Hadrutun, Şuşanın və digər yaşayış məntəqələrimizin azad edilməsində ən mühüm rollardan birini xüsusi qüvvələrimiz oynayıb. Onların hazırlıqları, gözlənilməzlikləri erməni hərbçilərində vahimə yaradıb və bəzən onların adlarını eşidən kimi də döyüş meydanı qoyub qaçıblar. Xüsusi təyinatlı qüvvələrimiz dünya müdafiə sənayesinin aparıcı şirkətlərinin istehsalı olan müasir silahlar, döyüş vasitələri və texnikalara sahibdirlər. Lakin onların əsas gücü şəxsiyyətin vətənpərvərliyində, qəhrəmanlığında və peşəkarlığındadır. Xüsusi təyinatlı qüvvələr gəlib bu yerlərə çıxmaq üçün, bu adı qazanmaq üçün bir gün, üç gün, beş gün məşqlər sayəsində gəlib buralara çıxmayıb. Ta yarandığı gündən bu yana 1999-cu ildən keçdiyi təlimlər, məşqlər sayəsində gəlib bu günlərə çıxmışıq, bu adı qazanmışıq. Biz buna daima hazır idi, yəni bizim üçün elə bir dəyişik bir şey olmadı. Bizim üçün çətin olan o şəhidlərimiz idi, yəni bu mövzu hələ də bizim üçün çətindir. Hadrut əməliyyatında iştirak edən müxtəlif qoşun növlərində, fərqli rütbələrdə xidmət edən hərbçilərimizi yalnız bir məqsəd birləşdirirdi, Hadrutu azad etmək. Biz Hadrutu almalıydı, Hadrut bizim üçün çox strateji bir əhəmiyyətli bir yer idi. Ona görə ki, Hadrut bizim üçün Şuşanın bir açar simvoludur. Hadrut işğaldan azad olunmalıdır. Vətən müharibəsi qazisi Ziya Səmədov bax elə burada, başı dumanlı dağların tam zirvəsində yaralanıb. Bizim üçün sevindirici və ermənilər üçün çox acınacaqlı bir vəziyyəti gördük ki, necə ki, bir şey ki, müharibədən mülki insanlar qaçar, amma orada çox əksinə idi. Hərbiçiləri minirdilər, yük maşınlarına qaçırdılar. Düşmən aviyyatçısı bölmələrimizə zərbə endirməsini planlaşdırmışdı, hətta uçuşlarını keçirdi, amma müvəqqət əldə edə bilmədi. Ayrıca döyüş növbəsində gələn əsgərlərimizin səyi nəticəsində onlara ateş açıldı və onlar tapşırığı yerinə yetirmədən geri dönməyə məcbur oldular. Müxtəlif səbəblərə görə detalları tam açıqlanmayan Hadrut səfəri uzun müddətli təlimlərin gözlənilən nəticəsidir. Yalnız həmin təlimlərin və vətən sevgisinin nəticəsində yüzlərlə kilometr yolu bu igidlər silah sursatları ilə piyada və döyüşərək gələ biliblər. Hadrutu Cəbrayıldan ayıran Şıdaq silsiləsi elə Hadrutu azad edilmiş ərazilərimizə birləşdirən yol oldu. Şıdaq silsiləsini aşan igidlərimiz növbəti dərinliklərdə də düşmənə nəfəs almağa imkan vermədilər. Lakin Xocalı və digər soyqırımları törədən terrorçulardan fərqli olaraq, ordumuz bu əməliyyatlarda mülki əhaliyə qarşı müharibə qanunlarına uyğun davrandı. Orada bir sıra kəndlər var ki, hansı ki Vəng, Tağaser ki, vəldə rahatlıqla görülə bilməkdədir. Və bizim silahlı qüvvələrimiz məhz bu dağları aşaraq gəlib, o kəndlərdən keçərkən kəsinliklə təbii ki, orada heç bir silahlı əhaliyə zərər verilməyib. Onlara zərər verilmədən yalnız və yalnız bu bölgədə yerləşmiş Dırnaqası Ermənistan Respublikasından məxsus terrorist qüvvələrin təmizliyi işləri gedib. Bugün Ali Baş Komandan, əskərimiz, vətəndaşımız kimi Azərbaycan bayrağı da qürurludur. Və bu qürurun inikası Azərbaycanın hər bir nöqtəsindən bütün dünya bərq vurur. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Hadrut.